Açıq mənbələrə görə dünyada 300 milyondan çox türk yaşayır. Türkiyəli professor Musa Daşdələn Hindistanda 100 milyona yaxın türk olduğunu bildirib. Onun fikrincə, ən çox türk məhz Hindistanda yaşayır. Bəzi məlumatlara görə ikinci ən çox türk xalqının yaşadığı ölkə Çindir. İddialara görə Çində 80 milyon türk yaşayır. Bu barədə danışan türkoloq Azərbaycanın sabiq təhsil naziri Profesör Firidun Cəllov bildirib ki, bugün ən çox türk yaşadığı ölkə elə Türkiyədir. O deyib ki, Türkiyədə təxminən 70 milyon türk yaşayır. İkinci ən çox türklərin yaşadığı ölkə Azərbaycandır. Şimal və Cənubi Azərbaycan. Şimali Azərbaycanda 10 milyon, Cənubi Azərbaycanda isə təxminən 40 milyon türk var. Təkcə Tehran şəhərində 7 milyon türk yaşayır. Türkiyə, Azərbaycan və İranda ümumilikdə 120 milyona yaxın türk yaşayır. Daha sonra Orta Asiya, Qazaxıstan, Şərqi Türkistan, Çinin tərkibində olan Uyğurlar, Özbəkistan, Türkmənistan və Qırğızistan gəlir. Orta Asiya ölkələrinin ardınca ən çox türk yaşayan ərazi Tatarstandır. Burada rəsmi 6 milyon türkün yaşadığı deyilir. Amma Həştərxanda, Sibirdə də Tatarlar yaşayır. Təxminən sayları 10 milyondur. 1 milyon türk Başqırdıstanda, 1 milyon türk isə Yakutiyadadır. Altayda Baykal gölü tərəfdə yaşayan türklərin sayı isə çox azdır. Onlar dillərini dəyişiblər, ruslaşıblar. Hindistana gəlincə isə professor qeyd edib ki, orada hazırda o qədər də türk yaşamır. Qədimdə orada türklərin sayı çox olub, amma indi orada qalan türklər hindləşiblər. Türk adətlərindən, dilindən uzaqlaşıblar, assimilyasiya olublar deyə türkoloq qeyd edib. Zeynəb Nadirova, Media Türk TV.